İmam Sadiq əleyhissalam buyurur ki, süfrədə göyərti olmasa o süfrəyə oturmuram. Deyəsən sən imamsan, sənin göyərti ilə nə işin? Sən namazdan danış, orucdan danış, xeyr. İnsanın həyatını əhatə eləməlidir onların sözləri. Və görürsən ki, göyərti insan çox yeyərsə, insanın sağlamlığına faydalıdır. Hədisdə var, bir adam 40 yaşına çatıbsa, yediyinin xeyrini, ziyanı bilmirsə, onda heç bir xeyir yoxdur. Adamda deyir xeyir yoxdur. Əgər hələ də 40 yaşında bilmir bunun mədəsinə nə ziyandır, nə yəni elə yeyir də o birilər kimi, başqaları kimi o da yeyir. Bilmir ki, bu olar, olmaz, ziyandır, xeyirdir, bunu bilmir. Yemək, içmək, yatmağı, yaşaması insanın bir proqram əsasında olmalıdır. Deməli, problemlərdən azad olmağın yolu bir, Allahla münasibətlərinin düzəlməsi. İki, özünün özü ilə münasibətlərinin düzəlməsi. İnsan öz həyatı